payızın gəlişini artıq bu bağ bostanımızdakı yarpaqların saralmasından hiss etmək olar. Hava da sərindir artıq. Amma Azərbaycanda gözəl verilişlər davam edir. Yəni, fəsilindən, havasından asılı olmayaraq. Bəli, ATV kanalındasınız. Hər vaxtınız xeyir, xoş gördük sizi. Beş gəlindəsiniz. Bugün desə qızlardan çox özüm həyəcanlıyam. Niyə? Çünki finaldır. Nə cür final? Beşinci gündürsə deməli, hansısa qızımız mütləq şəkildə yarışı tərk etməlidir. Bugün işlər çox çətin olmasa da, amma maraqlı olacaq. Öyrənəcəyimiz çox şeylər olacaq. Və ən əsası, bugün xanımlar leço pişirməyi öyrənəcəklər. Əslində, mən deyim ki, hər bir xanımın özünün ona yanaşma tərzi var. Amma bizim Tamilla xanım da çox dadlı və qeyri-adi, bax, o cür leçolar fəsiləsindən olan təamlar, qışa hazırlıqlar edəcək. Qışa hazırlığını bizimlə görün, əziz xanımlar. Odur ki, gözünüz bizdə olsun. Başlayırıq. Beş gəlində həyəcan son həddə çatdı. Bir dənə orta şüşəni sildim sənə, o işdir bəyəm. O bütün iş deyil, mən onu iş saymıram. Qızlar arasında baş verənlər. Son qərarı Elmirə xanım verir. Nə dedi, onsuz da hamısı verir. Elmirə xanım qərarı verib gedir burada deyir ki... Mən deyirəm, mənim ora əlim çatar. Yerinə yetirilən çətin tapşırıqlar. Allah sizə səbir versin. Günün sonunda beş gəlinlə vidalaşan kim oldu? Hər ay bizdə nələrsə olub, amma belə bir şey olmamışdır. Bütün bunlar birazdan beş gəlində. Qaynanamızın ilk tapşırığı iştirakçılarımıza təyin olunmuş vaxt ərzində evin çirkli pəncərələrini təmizləmək oldu. Elmirə xanım bu tapşırıqla qızların nə dərəcədə təmizkar olduğunu müəyyən etmək istəyir. Qızlarımız 5 gəlindədir. 5 qoçaq qız növbəti tapşırığa görə qollarını çırmalayırlar. Az bir qolları çırmala görüm. Az bir qəşin. Sən də bir məşq eləyin, qollarınızı məşq eləyin. İndi qollarınız elə ağrıyacaq ki. Pəncərə yuyacaq. Bir mahnı var edir, pəncərədən daş gəlir. Toşla, pəncərədən palçıq gəlir. O palçığı 15 dəqiqə ərzində pəncərədən elə təmizləməlidirlər. Elə yumalıdırlar ki, qaynanadan yaylıq qazana bilsinlər. Yoxsa Elmirə xanım hər detala fikir verən bir insandır, artıq bilirsiniz. Yəni, bir dənə nə isə xoşuna gəlməsə, heç nə, yaylıqdan kənarlaşdırılacaqsınız. Belə, amma biz indi müəyyən etməliyik də, çünki 5 otaqdır, 5 pəncərədir, kim hara düşəcək? Hamı deyir ki, ay aman, 5 mənə düşsün, 5, mənə üzbəzdir. Getdik, götür. 5, yuxarıları silmək ehtiyacı yoxdur, hara palçıqlıdır, ora siləcəksiniz, amma indi kim nəyi necə siləcək, nə tər siləcək? Silmək üçün isə, aqtung, aqtung, ixqeyim. Belə parçalardan ibarət, belə su keçirən, su keçirməyən nə isə bunlar var, salfetləriniz var, amma ən əsası palçığın üstünə bunu eləmirsiniz. Su ilə əvvəlcə o palçığı qızlar qəşək yiyursunuz. Berlin təmiz alman mallarıdır. Hansı ki, Sədərək Ticarət Mərkəzi və Yasamal Parkı ərazisində yerləşən ikinci bir filialı da var. Amma bütün o toptan pərakəndə satış mərkəzi məhz Sədərəkdə yerləşir. Alman malları, biz hər dəfə görürsünüz ki, qızlarımız üçün əl kremi təqdim edirik, bəcür şampun. Və bu da əlimizin altında. Bütöv bir ev üçün, nə bilim, ailəyə nə lazımdırsa Berlindən əldə etmək mümkündür. Bu da, qızlar, sizə deyim ki, yeni maldır. Keçən dəfə qızlar bundan istifadə etməmişdi. Ona görə də Dankeschön, Denk Mint, bax, bu belə adlanır, Denk Mint Class Rangers. Təşəkkür edirik biz Berlinə. Bundan istifadə edəcəksə, daha sona qədər yoxu, biraz vurursun və salam. Hazırıq? Bəli, 15 dəqiqədən sonra stop deyəcəm. Alın tasları əlinizə, alın əşyalarınızı əlinizə, əlinizə qüvvət. O nə tər şaq, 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 elətisə.
Bax elə şaxşuqla da başlayın. Getdik. Təmizləyəcəkləri çirkli pəncərələrin qarşısına keçən iştirakçılarımız görəcəkləri işə göz yetirib işə qoşuldular. Görək bir-birləri ilə pəncərə təmizləyərək yarışan qızlardan hansı işini səliqəli formada görüb yaylıq əldə edəcək? Hansı qız isə tapşırığı yerinə yetirə bilməyib, təmizləyə bilmədiyi pəncərədən yaylığa həsrətlə baxacaq? Bunu az sonra biləcəyik. Altı dəqiqə bitdi. Artıq 7-ci dəqiqəyə keçir və 15 dəqiqə vaxt vermişik. Belə götürsək, heç nə, 9 dəqiqə vaxtları var. Tələsmək lazımdır, tələsmək. Mən buradayam, beləliklə, 5 gəlində bu 5 qoçaq qızımız cehiz uğrunda yarışır. Cehizi qazanmaq elə də asan deyil və növbəti tapşırığımız çox çətindir. Baxmayaraq ki, kənardan izlədikdə deyirsən ki, pəncərəni silməyə nə var? Biri var, elə belə toz siləsən, biri var ki, palçıq siləsən. İnanmırsınız? Az o tası ver bura görüm. Ver tası bura. Palçıqlı su. Baxın. Hamısı torpaq eləmişik, özümüz bilə-bilə. Görək bu işin öhdəsindən hansı qoçaq qızımız 15 dəqiqə ərzində gələ biləcək. Amma 15 dəqiqədə nəsər əlamət yoxdur. Haradasa bir 5 dəqiqələri vaxt. Görsək ki, yox, çatdırmırlar. 1-2 dəqiqədə əlavə vaxt verə bilərik. Nəysə, su aydınlıqdır, aydınlıq içində olasınız. Deməli, demək istəyirəm ki, nəzərə alsaq ki, saat baxın, 11:48, indi birazdan olacaq 12 dəqiqə və 4 dəqiqələri qalır. 4 dəqiqə ərzində bu qızlar heç bir işi görə bilməyəcək. Yəni, 4 dəqiqəyə bu işi yekunlaşdırmaq mümkün deyil. Mən olmayım, siz olun. Doğrudan da bacarmazlar. Dedim axı, toz deyil, palçıqdır. Torpağı belə götürmüşük, palçığı yaymışıq. Onu təmizləmək çətin olacaq qızlarımız üçün, həm də nəzərə alsaq ki, hava da istidir. Beləliklə, nə edirik? Əlavə vaxt. 15 deyil, 20 dəqiqə eləyirik. Amma 20 dəqiqədən o tərəfə keçməyəcək. Vaxt getdi. 15 demişdi, 20 verdi. Vaxt tamam oldu. Görək qızların təmizlədiyi pəncərələrə qaynanamız necə qiymət verəcək? Əliniz, ayağınız tərtəmizdir, çox əllərinizi yumusuz gəlin. Kim nə cür iş görübsə, indi Elmirə xanım baxacaq, deyəcək qüsurlarınızı nədir, nə deyil. Mən elə gəlir ki, 25 dəqiqə ərzində o pəncərəni yumaq mümkün idi. Yaxşı, 15 azdır, yaxşı, 20 azdır. 25, burada qızlar var ki, var idi, qruplar olub ki, yarım saata pəncərəni də, evi də, eşiyi də, hər şeyi yuyub yığışdırıblar. Niyə? Çünki başa düşüblər ki, qaynanadan sonda yaylıq almaq lazımdır. Niyə? Çünki cehiz uğrunda yarışır.
işləmişəm, mən dedim önün birinci başlayım, sonra arxasına keçim. Bu çatdırə bilmədim. Ümumiyyətcə iş görmürsən sən. Bu heç, mən iş saymam. Yəni, yaxşı pis demək o. O dəxti yoxdur, hamının da pəncərəsi eyni ölçüdə. Yox, olsun da, olsun bir tərəf, bir balaca, bir böyük olsun. Sən bir pəncərənin bir tərəfi palça, su tərəfi ləkə, bir dənə orta şüşəni silibsən, o iş deyil bəyəm. O bütün iş deyil. Mən onu iş saymıram. Bu qədər qızlar. Qalib qoyurlar sənə, ged ol qalib. Tərbiyə sən. Sənə qalib qoyurlar, ol qalib. Biz də çəkiləyə çıxar gedəyimizə, işimizə də. Yaxşı yox. Çıxıb gedəcəm də, sən kimsən, səndən cac alacaq. Yaxşı eləm, sözün düzünü deməliyəm də, niyə deməməliyəm ki? Deyirəm də, sənə nə var, üzrə dedim mi? Üstünə gəlmə, balaca sən balaca yerində. Deyir, mən bilirəm də, burada nədir? Bir dəqiqə, bir dəqiqə. Son qərarı Elmirə xanım verir. Nədir də, onsuz da hamısı bilər. Elmirə xanım qərarı verib gedir, burada deyir ki... Mən deyirəm, mənim ora əlim çata. Bilirsən nə var, mənim əlim çata. Beş gəlin komandası olaraq xiyar turşusunu bağlamağı öyrədəcəyik. Hay, öyrətməyini öyrədəcəyik, qoy bilsinlər. Amma bilməyənlər üçün mən demək istəyirəm ki, qış gələn kimi ən çox oxunan xəbərlər sırasında nə olur? Botulizm, bəli, xiyardır, pomidor turşusundan zəhərlənmə gedir. Axı, biz bilmirik ki, nə cür xiyar alırıq. Onun içi nədir, hansı temperaturda onu istehsal edirik, nə cür bişiririk, nə cür qablaşdırırıq. Bax, bütün bunları bilmək lazımdır. Ona görə də mən bizim tarlanın, bax, bu cür, görün necə gözəldir. Yox, mən bunu sözlə yox, mən gərək bunu bir açım, bir dadına, bax, bu cür bağlamaq lazımdır. Aha, açdıq, buradan onu qəşək çıxartdıq, bax, ölçüsünə baxın. Aha. Və yeri gəlmişkən, mən sizə bir şey deyim ki, çox vaxt artıq mən fikir vermişəm ki, olur ki, gedirlər işlənmiş, bax, bu cür qapaqları alırlar, atırlar suya, qaynadırlar, oradan götürüb bir də bağlayırlar. Qətiyyən belə şey eləməyin, qətiyyən. Və məhsulu da alanda mütləq onu, bax, buradan, baxın, bax, elementar bir şey. Mən bunu açdım, düzdür. Bu açılmayıb. Baxın, heç nə pıqqıldamır. Bax, görürsünüz ki, amma bu artıq açılıb. Bu mütləq yeyilməlidir. Çünki banka görün, fikir verdisə, açılmış vəziyyətdə artıq belədir. Yəni, onun içinə hava daxil oldu. Həm bankaya pul vermirsiniz, həm qapağa pul vermirsiniz. Bunun işığı var, qazı var, canım sizə desin, zəhməti var. O qazın o buxarı, parı sizi aləm dəyir bir-birinizə. Və bir də, əziz xanımlar, bütün supermarketlərdə biz alış-verişimizi Beşgəlinin həmişə bazar storundan edirik. Elə siz də gedin bazar stora. 2017-ci ilin məhsulları artıq satışdadır. Odur ki, gedin, alın qışa tədarikinizi bizim tarlayla görün. Amma bizə nə qalır? Qızlarımıza öyrətmək. Bizim işimiz qızlarımıza öyrətməkdir ki, onlar gələcəkdə, yəni səhvə yol verməsinlər. Öyrənsinlər, amma alanda bizim tarladan alsınlar.
Beş gəlində həyəcan son həddə çatdı. O qədər döyülürdüm ki onun üstündəki bu nə işdir görmək. İndi mən bu qızları çox gözəl başa düşürəm. Qızlar arasında baş verənlər. Mən Leyla'nın leçosuna duz əlavə elədim. Çünki iki dəfə mənim yeməklərimə duz əlavə eləmişdim. Mən onun üçün Leyla'nın yeməyinə duz əlavə etdim. Yerinə yetirilən çətin tapşırıqlar. Allah sizə səbir versin. Günün sonunda beş gəlinlə vidalaşan kim oldu? Hər ay bizdə nələrsə olub, amma belə bir şey olmamışdı. Bütün bunlar birazdan beş gəlində. Günün növbəti tapşırığını yerinə yetirmək üçün qızlar mətbəxə daxil oldular. Qızlarımız bu dəfə tərəvəzlərdən maraqlı yemək hazırlamalı idilər. Beləliklə biz mətbəxdəyik. Mətbəxdə işimiz bugün çoxdur. Niyə? Çünki bugün biz yenə də qışa tədarük görmək istəyirik. Nə hazırlayacaq, necə hazırlayacaq? İndi Tamila xanım yanımda. Nə hazırlayacaq bugün? Bugün biz ağzımızın ləzzətinə görə, dadına görə. Sizin üçün asobi, leço, bəli, leço hazırlayacaq. Bəli, bizim ümumiyyətlə xanımlar çox sevir qışa tədariki, çox həvəslə özdə gedir. Bir də görürsünüz, bütün qohum əqrəbə, qohum qonşu yığılır və başlayırlar qışa tədarik etməyə, çox sevirəm. Və bizim də qızlarımızın çoxu ümumiyyətlə bilmir ki, leço yiyə bilərlər, amma bağlayamaq bu onlarlıq deyil. Məsələn, Tamila xanım, söz sizdə, buyurun. Qızlar, soğanı bilirsiniz ki, yağ soğan eləmək üçün daha göstəriş vermirəm sizə. İstiyotlara bir dənə göstəriş verirəm sizə. Bir dənə də sual verim, Tamila buyurun. Xanım. Buyurun. Yalnız bunlar gedir leçoya, yoxsa əlavə də nəsə var? Əlavə buna heç nə gedmir. Ancaq yəni gündəlik evdə pişirmək istəsiniz, 15-20 dəqiqə hazırlamaq istəyirsinizsə, yağ soğan, kök, balqar biberləri rəngbərəng, hər rəngdən. 5-6 cürə rəng var. Qonağın gəlib, onu hazırlayın, qoyun qabağınıza. Tamam. Qızlar, istiyotlarımızı, balqar biberlərini bu formada doğrayırsınız. İndi yağ soğanımızı hazırlayın. Tamila xanım görüləcə işlə onları tanış edib, onlara öz göstərişlərini verdi. Qızlar, bax, soğanı kere böldüyüz, ana. Buradan doğruyuz, belə yana ki yox. İki soğan durmalıdırlar, yox mu? Üç dənə. Adama üç dənə. Mən mətanət xanımların pomidorlarını hazırlamışam ki. Qızım, sən soğan soya bilmirsən. Sən onun dərisini soydu, de. Gözləri çıxdı, şey. Artıq Tamila xanımdan mətbəxtə görəcəkləri işi tam mənimsəyən qızlar işə başladılar. Belə, qızlarımız qoy soğanı doğrasınlar, mən də oxumaqda davam edim. Çünki bizə yazan xanımlar, mən təşəkkür etmək istəyirəm, elə yazırlar ki, sizin verilişinizi çox sevirik və Lənkərandan izləyirik. Lənkərana salamlar və deyirlər ki, sizdən həqiqətən də çox şeylər öyrənirik. Tək ölkəmizdən deyil, yəni müxtəlif yerlərdən, məsəl üçün, salam, mənim adım Fatimadır, mən deməli, Altayski kray, bəli, Altay diyarından Rusiyadan. Biz sizi Rusya yazıb, mən tərcümə edirəm, biz sizi çox sevirik və hər gün sizin verilişinizi izləyirik. Elə yaxşı da yazıblar ki, biz Elmira xanıma, Tamila xanıma salam göndəririk və mənim deyir xalam Bakıda yaşayır, Tök Səkina. Bəli, Səkina xalanı da biz buradan salamlayırıq. Çox sevinirik ki, bax, bizə Rusiyanın müxtəlif diyarlarından da bizi izləyirlər. Sonra Mətanət xanım, zeytun yağından istifadə edəcəyik biz. Bunlar hamısı, Tamil xanım, bir şey var da, bunlar hamısı ayrı-ayrılıqdır, yoxsa üst-üst tökəcək. Yox, mən indi pomidoru hazırlamışam özüm. Aa, pomidor da var. Bəli, pomidoru pişirmişəm ki. Bəs niyə demirsiniz ki, indi mən onu göstərim? İndi deyəcəkdim, qoy bunu doğrayım. Baxın, deməli, burada neçə kilo pomidor var? Onda 3 kilo. 3 kilo, bəli. Xırda-xırda doğradınız. Bəli. Qabıqlı zatdır, duz zat eləmədiniz. Sadəcə bunu heç də eləməmişəm. İndi bunu nə edəcəyik? Onu indi qızlar ki, bu yağ soğanı, kökü zadı hazırlayacaqlar. Sonra pomidoru əlavə edəcəyik. Qazana əlavə edəyik bunu. Onunla pişəcəyik.
Görək sonda hansı qız mətbəxtdən sevinərək çıxacaq, hansı qız isə mətbəxi məyus halda tərk edəcək. Bunu az sonra biləcəyik. Adama 4 qaşıq. 4 qaşıq. Deməli zeytun bağları yağından istifadə etdiyin rənginə baxın necədir. Qaşıq 4 qaşıq 5 dənə ilə. Deməli, neyin eləyirdi, tanı bakalım? Kökləri, kökləri, kökləri yuyulub, təmizləyin. Üç dənə. Sütkəcin hansı gözündən? İri, i̇ri yoxsa gözündən, xırda? İri gözündən, baba, iri gözündən. İri gözündən keçirin. Bu layihəyə qatılan bu qəşəng 5 qız cehiz uğrunda yarışır. Cehizi qazanmaq heç də asan deyil. Artıq özləri də bunu təsdiq edə bilər. Eləmi qızlar? Çətindirmi tapşırıqlar? Çox, bax. Həm öyrənirik, həm də öyrədirik. 5 gəlin, bax, belə verilişdi, ha? Həm belədir, həm belə. Qızlarımız artıq belə dedi, nə var idi burada ərzaqlarımız, daha doğrusu tərəvəzlərimiz, hamısını doğradılar. İndi bir-bir Tamila xanımın tövsiyəsi ilə qazandıqların qovrulma prosesi gedir. Və çox maraqlıdır ki, elə bu fasilədə burada çıxmağımda məqsəd mənə çox maraqlı idi ki, leço hansı ölkənin mətbəxinə aid idi, öyrəndim ki, Macar mətbəxinə aiddir və çox maraqlıdır ki, 24 resepti var. Yəni, hər cürə bişirmək olar, 24 resepti var. Yəni, belə də olar, başqa cür də olar. Ona görə dedim ki, hər xanımın doğrudan, çünki mən çox yemişəm leço və hər dəfə də baxıram ki, fərqli-fərqlidir. Sən demə, 24 resepti var. Artıq qızlarımız işlərini yekunlaşdırdılar. Görən mətbəxə daxil olan qaynanamız hansı qızdan razı qalacaq? Beləliklə, mətbəximizdə qızlarımız qışa tədarük gördülər, leço elədilər. Maraqlıdır. Yenə qeyd edim ki, 24-ə qədər resepti var. Yəni, müxtəlif cürdür. Ona görə də biz də o yəqin 24-ün içində olan birini seçdik. Yəni, Tamila xanım necə dedisə, qızlarımız da ona əməl edib. Bax, bu cür gözəl bir təm hazırladılar. Qışa tədarük edirik. Təm demişkən, bunun dadı necədir? Axı, bunlar müxtəlif olur. Çünki onun duzunu, stotunu, hə, stot da qatırlar da. Necə elədilər? Elmi xan, buna sarımsaq vurulmur, eləmi? Xeyr, hə, mən elə biləm ona vurulur. Yox, ona bir az şəkər tozu əlavə eləmişim. Şəkər tozu, hə, mən gördüm burada. İndi mənə maraqlıdır ki, bunun dadı necədir? Dadın Elmi xan, baxaq da, baxaq da. Dadı ümumiyyətcə yaxşıdır. Amma qızlar necə eləyib, ona baxaq. Yaxşı olmalıdır. Baxaq elə burdan, onda bizim qızımızdan, ehbarədən. Bunun yağı da qaydasında olmalıdır, nə çox, nə az. Nə çox, nə az, bəli. Buna elə adam var ki, görsən, alma sirkəsində bir qaşıq əlavə edilir. Mən məsəl üçün eləməmişəm. Bir 5 cürəsini bilirəm mən. Olmuş olur. Səbinə. Bir
Bilirsən, Mətanəf xanım, bir də o soçun olmaqdan ötəri. Mən bunlara pomidoru özüm pişirib hazırlamışdım. Göstərdiyi bizə hamısı, bəli. Mən pomidoru hamısına eyni qaydada, qaşığına söhbət varam. Eləmişəm. Yox, qaynamağından asın. Ay, sən can sağlığı versin. Onda nəsə... Niçin? Bax, ağzın açıq qoyanda buxarı çıxar, çıxır gedir buxarı. Səndə suyu yoxdur. Babalar baxırsa, hamısı oruz demişdir. Məndə gec, hə, məndə o jək gec oldu, onlar yığmışdı. Yox, indi suyu vacib deyil. Suyu vacib deyil. Suyu biraz az olsa daha yaxşı olur. Hə. Mən deyə bilirəm. Əsas dadıdır. Yəni, bir padlifka kimi istifadə etsən? Bəli, bəli. Bir qızım. Bu Fərqanənində. Oy, nə qədər yağlıdır bu. Niyə belə yağlıdır? Qazanın dibindən özüm tökdüm. Suyu qalmışdı, əlavə elədim bancanın üstünə görə. Dibi də yağdım, dibi. Leyla. Hayçan. Siz ölçü ilə demişdiniz də? Ölçü ilə dedim, ağız dadınıza baxın. Kimi duzlu yeyir, kimi duzsuz yeyir, ona görə bu da az. Mən elə dedim, ağız döküb, gedə baxın. Bəli. Bir dənacı olar. Hə, sağ ol. Çox fərqləri var. Aha. Hə, çox fərq var. Amma belə götürəndə əlinizə sağlıq. O qədər asan iş deyil. Bəli. Bacardınız, pişirdiniz. Çox. İndi birazca duzu biraz artıq olubdu, biraz az eləmək olardı. İndi gələcəkdə inşallah. İnşallah. Öz ailənizə pişirəndə yəqin ki duzunu yaxşı edərsiniz. Sağ olun. Oldu qızlar. İstəyir. Sağ olun. Təmin xanım, siz də çox sağ olun. Qızlar çox sağ olun. İmrə xanım da sağ olsun ki dadına baxdı. Çünki indi özünüz də çox yaxşı dedi ki, çoxunda duzludur. Gəlin indi özünüz əvvəla öz bişirdiyinizə, hazırladığınıza baxın. Sonra bir-birinizin hazırladığı o leçonu da dadına baxanda biləcəksiniz ki, Elmira xanım kimin haqqında deyirdi ki, duz deləmişsən, hə? Bunu yaylıqda deyəcək. Yaylıqda, hə, özünüz də bir götür-qoy eləyin. Çox yağlı deyir bu. Qablarda pesok qoymamışsınız. Səndə istiyotu çox idi. Onda istiyordu, onda pesok daha çox var. Hələ səndə də? Xeyr, mən qəşəng pişirmişəm. Şəxsə məndə qəşəngdə, səndə duzu çoxdur. Məndə duzu normaldir. Duzu çox idi, dəhşət duzdu idi mənim. Sən ağzın duzludur, ona görə gəlməsən. Xeyr, mən hər şey, hamısının dadına baxdım, qəşəng idi. Və düzdür, ilk dəfə də hazır idim. Amma məncə, laf qəşəng alındı məndə. Mən Leylanın leçosuna duz əlavə elədim, çünki iki dəfə mənim yeməklərimə duz əlavə eləmişdi. Bir dəfə limon duzu, bir dəfə də duz əlavə etmişdi. Mən onun üçün Leylanın yeməyinə duz əlavə etdim. Qızların yeməklərinin dadına baxdım. Deyəsən, qablarda heç bir şəkər qoymamışdılar. Amma yenə də mənə xoş gəldim. Mehbayrən hazırladığı, bir də öz hazırladığım. Elə bilirəm ki, qaynanam bəyənər. Mənimlə prinsip aparmaz. Mənim ona böyük hörmətim var, o yaşlı, həm bizdən, bizim böyüyümüzdür, həm də yaşlı qadındır. Mən ona hörmət edirəm. Nə qərar versə də hörmət edirəm. Ancaq ki, düzgün olmasa da belə, mənim də özümə görə fikirlərim var. Beş gəlində həyəcan son həddə çatdı. O qədər döyülürdüm ki, onun üstündəki bu nə işdir görmək. İndi mən bu qızları çox gözəl başa düşürəm. Yerinə yetirilən çətin tapşırıqlar. Allah sizə səbir versin. Günün sonunda beş gəlinlə vidalaşan kim oldu? Hər ay bizdə nələrsə olub, amma belə bir şey olmamışdır. Bütün bunlar birazdan beş gəlində. Günün sonuncu tapşırığı iştirakçılarımıza ütü atlıqlarını təmizləmək oldu. Qızlar üzərinə salafan yapışdırılmış ütü atlıqlarını onlara təklif olunmuş vasitələrlə təyin olunmuş vaxt ərzində təmizləməliydilər. Beş gəlindəyik, beş qızımızla növbəti tapşırığı indi istəyirik yerinə yetirək. Nə dərəcədə yerinə yetirə biləcəyi deyə bilmərəm, amma burada vaxt yoxdur. Sadəcə tez, çünki o qədər belə deyək də kiçik bir işdir ki,
Kiçiyin də böyük dərdi olur, həmişə elə deyirlər. Dərdi böyükdür. Klonkaya yapışdırıblar bu ütüləri. Yəni, bura çox zədələnib. İstəyirik ki, indi onu təmizləyək. Burada vasitələr var. Duz qoyublar, soda qoyublar, sirkə qoyublar, nə biləm, cuna, marla qoyublar bura. Hətta belə süngərlərimiz var. Bu süngərlərdən də qəşək istifadə edə biləcəyik. Hə, qızlar, adətən məndə olub, yəni əvvəllər uşaq vaxtı, yəni sizdən də balaca idim, paltar ütüləyəndə nəsə elə şey olurdu ki, yapışırdı. Yapışırdı qara nəsə bir şey, qoyurdum kənara, başlayırdım onu qaşımağa, o qab sürtəndən belə qaşı. Alınmırdı, axırda anam gəlirdi öz vasitəsi ilə. O nə vasitə idi, indiyə kimi də mənə naməlum qaldı ki, o nə ilə təmizləyirdi. İndi amma sizin qarşınızda bu vasitələr var. Klonkan yapışmağı da, vay, vay, bu nədir, bu nədir, çox. Nəysə, Allah sizə səbir versin. De, başlayın, kim tərtəmiz elədirsə, o da stop deyəcək. Vəssalam, getdik. Hər bir iştirakçı təmizləyəcəyi ütü altlığına nəzər yetirib, nə ilə təmizləyəcəklərini müəyyən edib işə qoşuldular. Biraz istedi ama ki təmizləmək olmur. Görək bu çətin tapşırığın öhdəsindən hansı qız vaxtında və düzgün formada gəlib qalib olacaq? Çətindir, çətindir. Çox çətindir, çox çətindir. Əli yanır. Çətindir, çətindir. Quru olsaydı, bəlkə də axsan da daha rahat olardı, nəinki isimlərindən sonra təmizləmək biraz çətindir. Əziyyət verir. Yaşıl idi, özrə yaxşı bax. Altınlandı. Sevinç vəziyyət necədir, Sevinç? Çətin deyil ki. Yox, rahatdır. Dünyada ən zəhləndirilmiş bütün şeydir. Anam doldururdu, bağlı şüzü, döşək yüzü. Nə bilim, yorğan üzü, ütü ha, ütü, ütü, ütü. Deyir, o içini belə-belə kənarlarını tülüb qatlayıb qoyurdum. O qədər döyülürdüm ki, onun üstündəki bu nə işdir görmək. İndi mən bu qızları çox gözəl başa düşürəm ki, ütünün altını təmizləmək ütüdən daha çətindir. Çox çətindir, çox-çox qızlar. Alın boynunuzda ki, çox çətindir, dəhşət. Elə bunun deşikləri var, nə qədər deşik var. Bunu təmizləmək lazımdır, əziyyətdir. Həqiqətən əzablı işdir. Belənçi qıraqdan asan görsənirdi ki, nə deyir, təmizləyəcək də şeydir. Amma baxırsan ki, yox, işi çoxdur. Biz nə tapaq indi bunu, deşiklərin təmizləmək? Vaxt aparır, çox deşik. Hamımız qırağdan baxanda asan gəlir, deyirik ki, siz də ilk dəfə yaxınlaşanda dediniz asandı, qızlar. Elə gəldi sizə də. Çünki quruydu. Burada nə var ki? Quru asan deyirik. Üzünü təmizləmək asandı əlbəttə ki, əsas ütünü istiləndi, girdi içində. O kişi təmizlənməlidir axı. Təmiz hər tərəfdə təmizlənməlidir. Quru ha. Deyir. Bu lazımdır, özdə buna iynək lazımdır. Uca iynədir. Nədir başda vaxt aparır? Bu nədir qıza, bu nədir? Stop!
Bax, tamam oldu. Amma deyəsən, heç bir qız ütü atlıqlarını sona can təmizləyə bilməyib. Yalan deyirik. Stop dedik, Fərqanə. Mən Vəssalam. Stop dedilər. Vəssalam. Ütünün nə cür təmizlənməsi? Elmira xanım baxacaq, yaylıqda qiymətini də verəcək. Vəssalam qızlar. Uğurlar hamınıza. Geyiz uğrunda yarış çox çətindir. Kənardan yəni baxan üçün deyər ki, mən də eləyərəm. Elə əksəriyyət qız var ki, deyir ki, ay mən elə efirdən baxırım, dedim nə ansatdı, amma necə də çətindir. Gəlib burada o çətinliyi görəndə bilirlər ki, heç nə. Halva halva deməklə ağız şirin olur, bala. Nəhayət ki, qızlarımız ütü atlıqlarını təmizləyə bildilər. Görək, hansı qızın təmizlədiyi ütü atlığı qaynanamızı qani edəcək? Konsertimizə başlayırıq. Beş gəlin ansamblı indi öz məharətini göstərəcək. Günün həyəcanından və yorğunluğundan az da olsa uzaqlaşmaları üçün qızlar rəqs edib, oxuyub, oynamaq üçün bir araya gəldilər. İndi necə deyərlər, beş gəlin öz məharətini göstərəcək, siz də baxacaqsınız və feziya bulacaqsınız. Gəlin elə isə nədən başlayaq? Rəqsdən. Anaşmaram, küsmüşəm, barışmaram Hamıdan gözəl mənəm, lakin heç danışmaram Dağ başından aşmaram, küsmüşəm, barışmaram Hamıdan gözəl mənəm, lakin heç danışmaram Mən gülən gülüm, bana heç zaman solmaz Mənim kimi gözəli gülüm, sevməmək olmaz Mən gülən gülüm, gülüm heç zaman solmaz Mənim kimi gözəli gülüm, sevməmək Ay, bravo, çox sağ ol qızım. Ötür indi dəfini, ya da dəfsiz oxuyursan, əlbəttə o da dəf verməyəcək sənə. Həyat budur. Çırpınırdın qara dəniz, baxıb türkün bayrağına, ah ölmədən bir görsəydim, düşə bilsəm toprağına. Ah, ölmədən bir görsəydim, düşə bilsəm toprağına. Qafqazlardan aşacağız, türklüyə şan taxacağız, Azərbaycan bayrağına, Qarabağda Bravo! Doyunca oxuyub oynayan iştirakçılarımız sözün əsl mənasında bolluca əylənirlər. Mən
Verenleri kenardan seyreden kaynanamıza Mehpare'nin mükemmel rəqs etmesi xoş təsir bağışladı. Məhz Mehpare'nin gözəl rəqs eləməyinə görə ona yaylıq hədiyyəsini göndərdi. Görək bu cür xoş əhvaldan sonra hansı qız ən az yaylıq toplayıb yarışı tərk edəcək? Deyirəm ki, ümumiyyətlə... Artıq günün tapşırıqlarını yerinə getirib. Bolluca rəqs eləyən qızlar həftənin son yaylıq vermə mərasiminə toplaşdılar. Görək bu həyəcan dolu yaylıq vermə mərasimində qaynanamız kimlərə yaylıq verib, kimləri yaylıqsız qoyacaq? Böyük zövq verdi bizə Mehbarənin rəqsi və Elmira xanımın dərhal reaksiyası. Bir yaylıq qazandırdı. Hansı ki o mərhələyə qədər hələ nə qədər işlər görülməli idi. Sadəcə ortada bir balaca antrakt elan elədi və sənin şansın gətirdi. Yəni neçə aylar keçib də üstündən hər ay bizdə nələrsə olub amma belə bir şey olmamışdı. Sən bizim həm mənim, həm Elmirə xanımın həqiqətən də ürəyini fəth etdin, çox gözəl rəqs etdiyinə görə Elmirə xanım dözmədi, dedi, yox, mütləq qiymətləndirməliyəm. Çox sağ olun Elmirə xanım. Siz də sağ olun Mətanət xanım. Çox xoşuma gəldi rəqsi, belə ki xoşuma gəldi. Baxdım, gələcəyim bir gözəl rəqasəsini gördüm, bəli. Çox xoşuma gəldi. Və mən özümü saxlayam, yəni bir ütü silmək, leço pişirmək qabiliyyət deyil. O da büyük qabiliyyətdir. Mən ona da qiymət verirəm. O da bir qabiliyyətdir. Çox sağ ol qızım. Siz sağ olun. Çox gözəl öyrənibsən. Sən müəllimlərinə təşəkkür edirəm. Çox gözəl səni hazırlaşdırıblar. Mən sənin, mən özüm ümumiyyətcə maraqlananam da. Mədəniyyətlə, incəsənətlə maraqlanan adamım. Mən sənin o adi bir təbəssümünü görəndə dedim, bəli, bu rəqas. Mən səni görəndə çox xoşuma gəldi. Ona görə də mən səni mükafatlandırdım. Təşəkkür edirəm. Yəni, ürəli. Mən də çox sağ ol deyirəm ilk öncə anama. Anana, sağ olun. İlk öncə anama çox sağ ol. Əlbəttə. Təşəkkür edirik və Elmirə xanım düz dedi, müəllimlərinə də çox sağ ol. Belə, keçəyində əsas məsələ, eləmi Elmirə xanım? Bəli. Əsas məsələ bu idi ki, siz pəncərə təmizlədiniz. Pəncərədə də Leyla pəncərəsi təmiz olmuşdu. Baxmayaraq ki, o rişitqalardan o sən əlin çatmırdı, onun dəxli yoxdur. Sildiyin əlin çatdığı yer təmizdir. Sevincin hissəsi çirkli qalmışdı, yuxarılar ləkə idi bütün sevinc. Heç sənə gözləməzdi. Yox, istəsən çatardı. Maşallah, bu səndə. İstəsən əlin çatardı. Bunda raşotka vardı, amma məndə yox idi, yıxıla bilərdi. Yıxılmazdı. Orada qızlar olubdu oranı silən. Elvir oranı silmişdi. Elvir ot parçası idi, hər dəfə deyirik. Hə, qaldı bugünkü yeməyinizə. Fərqələ səndə çox duzluydu. Həddindən artıq duzluydu. Bir dənə Səbinənin leçosu yaxşıydı. Qalan qızlar onlarınki də yaxşı idi. Belə deyim ki, dəhşətli surətdə yox. Səndə çox duzluydu. Çox həddindən artıq. Ağız tadına görə qızlar. Da bilmirəm. Kim neyniyib, neynəməyib, orasını mən deyə bilmərəm. Kim sənə də çox yağlıydı. Çox. O qədər yağ niyə atmışdın içinə mən bilmirəm. Hələ ütülərə baxmırım.
Hiç bakmayın. Ama kültür keşeydi təmiz, tərtəmizdi. Hə, bir dənə sevincin üçün təmizdi, bir dənə də Fərqan, Fərqan əmin üçün. Qalanarı sarılıqla məsələ. Bugün... Gördükləri işə görə... Yayılır. Leyliyə çatacaq. Çok sağ ol. Buyur, təbii ki. Aferin, sağ ol. Simasın gözləri gülür də bu qızın. İkinci yaylıq. Dünənki kişi də nəzərə almaqla. Sevinç balamıza çatacaq. Buyur. Sevinç səhər gəlib beynəyəcək. Təbii ki. Yox, burada iki kişi yaxşıydı. Pəncərəsi də yaxşıydı. Düzdür, biraz ləkələr yuxarıda vardı, o da deyir, qorxuram, məlim çatmır. İndi pəncərəni nəzərə almıram. Ütü də yaxşıydı. Leçosu normal, pis deyildi, pişilmişdi. Bir də dünənki işini nəzər. Bəli, dünənki işini. O da ağır işidir. Ona görə də bugün sevinç qazandı. Üç yarlıqla növbəti həftəyə keçir. Bir yarlıq kimdədir? Məni yola salın. Bir yarlıq. Bir dən vağzalı deyir, məni yola salın. Və beləliklə, ən az yarlıq topladığına görə Səbinə 5 gəlini ilk həftədən tərk edən iştirakçı olur. Gələn həftə isə cehiz uğrunda mübarizə 4 qız arasında qaldığı yerdən davam edəcək. Bana cilsin, deyir. Bir de yersin. Ya sizin olsun, nuş olun, nuş eləyim. Onsa yiyiblər, qorxun. Sizin üçün bankanı yiyiblər. Mən isə bizim hədiyələri verim. Qızım, səni əli boş qaytarmaq istəmirik. Bizim sponsorlarımızdan olan Berlin'dən baş sponsor. Sən əyləş, əyləş qızım, mən gətirəcəm. Bəli, istəməzdik ki, desən, amma da eləyə bilmədim də. Əlbəttə ki. Eləyəm. Amma çox qəşəng oxuyurdun. Çox. Yəni, öz sənətini davam etdirmək lazımdır. Əlbəttə, mütləq lazımdır. Yəni, o cür qəşəng səsin var. Biz də mənim səsimə çata bilməz, amma yenə də. Buyur, qızım. Sən sağ ol. Belə, bu Berlin'dən baş sponsorumuzdan. Bu da ki, təşəkkürlərimi bildirirəm. Bu da ki, bizim tarladır da. Bu da bizim ürəyimizdir. Heç nə. Heç zat. Belə. Bu yarışmada uduzdum. Təəssüflənmirəm. Hər yarışda qalib olan deyiləm ki. Əsas odur, mən çalışdığım qədər etdim mən bu ayağımla. Ağrısam da çalışdığım qədər hər şey etməyə çalışdım. Və etdim. Alınmasa da eybi yox. Əsas odur, həyatın yarışmasında uduzmuyum. Hər bir xanım, hər bir qız bizə yazırlar mesajlarda. Dünyanın hər bir yerindən, Rusiyadan, Avropadan, Şərqdən, Qərbdən, öz bölgələrimizdən kimin ürəyi istəyir, o da gəlsin, qatılsın və cehizə sahib olsun. İndi gələn həftə, qızlar, qazandığınız bu həftə ki, əldə etdiyiniz yaylıqlar sıfırlanır bugündən. Və gələn həftə birinci gündən başlayaraq yeni bir həftə başlayır, yeni mübarizə başlayır, yeni belə ürək lazımdır ki, o 4 qız görək yarışı necə davam etdirəcək. Bu həftə sizin üçün çətin oldu. Gələn həftə isə bundan da çətin olacaq. Baxın. Deyim ki, çox gərgin həftəmiz oldu. Qızların mübarizəsi, yarışması bugün cümə günü həmin gərginliyə nisbətən bir iki günlük fasiləyə verdik. Yəni, sabah artıq şənbə, ardından bazar. İki gündən sonra növbəti həftə yeni yarışma, yeni mübarizə 4 qızla həftəmizə davam etdirəcəyik. Deməli, 5 gəlində 5 qızla başladıq bu həftəni, onlardan biri Səbinə idi. Amma Səbinə həm zədəsi, həm ümumiyyətlə bəzi işlərdə əli gətirməməsi deyim, bəxti gətirməməsi deyim. Bəxti gətirməməyi, duzu tökməyi. Duzu tökməyi, bəli. Ədalətsizliyi. Ədalətsiz diyetdir. Kim etdi?
Leyla. Aha. Leyla gətirdi yeməyimə duzu tökdü. Halbuki çox qəşəng dadı da var idi. Bəyənəcəyi bilirəm, əmin idim. Amma gəlib duzu əlavə etməyi... Bir mən... duzla iş bitmədi də qızım. Elə şeylər vardı ki, sən onun öhdəsindən gələ bilmirdi. Elementar əl işi, bəzi şeylər, hansı ki sənin yəni, növbəti mərhələyə keçmənə doğrudan da mane oldu. Və bugün biz həftə ərzində bir dənə yaylıq qazana bildin. Səbinə ilə vidalaşırıq. Səbinə, sənə uğurlar qızım. Çox sağ olun. Həmişə həyatda şansın bol olsun, yolun açıq olsun. Deyir, o heç vaxt belə deyir, neyinim, neyinim deməyəsən. Bunu arzulayıram sənə. Cəmi 22 yaşım var. 22 yaşım var. Həyat sənin üçün hələ qabaqdadır. Qabaqdadır. Sən mənə elə gəl ki, 40, 42, 43, 44 yaşıma çatanda deyəcəksən, doğrudan da Mətanət nə vaxtsa düz demişdi ki, həyatı doğrudan da hələ qabaqdadır. Yəni bir... Həyat qabaqdadır. Və şans hamısı sənin öz əlindədir. Həyatda yaxşı yaşamağında, həyatda mübarizə aparmağında. Mübarizə aparmağı bacarmalı insan. Bacarmalısan, bəli. Məsələn, mən bu ayağını çalışdım yenidə nəyisə. Nəsə eləməyə, hə, alındırın, amma... Düzdür, alınmasa da eybi yox. Əsas odur. Oyundur. Əsas odur, sac için yaxşı oldu, bütün sacı mənə yedirdi. Nuş olsun. Sənə uğurlar qızım. Şad olun. Sənə yaxşı yox. Mən isə yavaş-yavaş gəlirəm lövhəyə. Sıfırlanır bütün yaylıqlarımız, sıfırlanır. Niyə? Çünki gələn həftə bunlar olmamalıdır, bunu qarı qazanmaq lazımdır. Və bizim Səbinə qızımız getdiyi üçün Səbişka sənə yaxşı yol və beləliklə yeni həftədə bu 4 qız mübarizə aparacaq. Kimlərdir onlar? Mehbarə, xot parçası, Leyla, Fərqanə və Sevinç. Sevincli günlərimiz hələ qabaqdadır. Salamat qalın.